Bu dərsimizdə konsol tirinin hesablanmasını öyrənəcəyik. Gördüyümüz kimi konsol tirimiz konsolun ucundan P yükü ilə yüklənmişdir və P bərabərdir 10 kN və konsolumuzun uzunluğu 2 metrdir və dərsimizin planı ilə tanış olaq. Birinci konsol tiri məntəqələrə ayıracağıq. İkinci konsol tirdə əyici moment və kəsici qüvvələrin analitik ifadələrini yazacağıq. Üçüncü konsol tirdə əyici moment epurunu quracağıq. Dördüncü konsol tirdə kəsici qüvvə epurunu quracağıq. Konsol tiri məntəqələrə ayıraq. Gördüyümüz kimi konsol tirimiz bir məntəqədən ibarətdir. Məntəqə dedikdə yükün dəyişməyən hissəsinə məntəqə deyilir və bizim də yükümüz yalnız P yükü olduğu üçün tirimiz bir məntəqədən ibarətdir və məntəqəmiz 0 ilə 2 arasında dəyişir. Konsol tirdə əyici moment və kəsici qüvvələrin analitik ifadələrini yazaq. Mx1 bərabərdir mənfi P vur x1. Əyici moment ifadəsində qüvvənin işarəsi qüvvə tiri bu formada əyəcəksə mənfi, qüvvə tiri bu formada əyəcəksə müsbət götürürük. Qx1 bərabərdir P. Kəsici qüvvə ifadəsində isə qüvvənin işarəsi saat əqrəb istiqamətində müsbət, əksi istiqamətində isə mənfi götürürük. X1 bərabərdir 0 olduqda əyici momentin ifadəsində yerinə qoyuruq M0. X1 bərabərdir 2 olduqda M bərabərdir mənfi 20 kN olacaq. Konsol tirdə əyici moment epurunu quraq və gördüyünüz kimi yaşıl xətti 0 xətti kimi qeyd etmişik. Və əyici momentin epürü mənfi olduğu üçün yuxarıda qurulur. 0-da 0 alınmışdı, 2-də isə mənfi 20 kN. Və konsol tirdə kəsici qüvvə epürünü quraq indi isə. Və kəsici qüvvə epürü Q bərabərdir 10 kN alınmışdır. Kəsici qüvvə epüründə isə müsbət 0 xəttindən, yəni yaşıl xəttdən yuxarıda qurulur.